Bulgariyada yeni il gecesi hamı saatin 12'ni vurulmasını gözləyir. Zənglər çalınanda evin bütün işıqları bir anlıq öpücüklər üçün sönür. Yalnız bundan sonra evin xanımı içində sürprizlər gizlədilmiş piroqu doğrayıb ailə üzvlərinə paylayır. Payına pul düşəni yeni ildə var dövlət. Qızıl gül düşəni isə yeni məhəbbət macəraları gözləyir. Bu ənənə Rumıniya və Avstriyada da mövcuddur. Böyük Britaniyada yeni il gecəsinə Father Christmas'a hədiyələr sifariş edirlər. Və hər bir ingilis ürəyində olan arzuları ətraflı kağıza yazıb onu sobaya atır. Borudan qalxan tüstü arzular siyahısını Father Christmas'a çatdırır. Rusiyada isə bütün arzular nazik və kiçik kağızların üzərində sadalanır. İngilislərdən fərqli olaraq ruslar arzu siyahısını 12 zəng çalınan an öz əlləri ilə yandırır. Və şampanla dolu badələrini atıb içir. Əgər bu əməliyyatı zənglər çalınan vaxt ərzində çatdırıb eləsələr, deməli yeni ildə bütün arzular gerçəkləşəcək. Ruslar isə yeni ili belə qarşılayırlar. Oy, maroz, maroz, ne maroz меня, моего коня. Hindistanda isə yeni ili tam başqa bir tərzdə qeyd edirlər. Bhagire, bhagire, bhagi, brijbala. Hindlilər çardaqda yığışıb, ocaq qalır. Kanhane pakda rang dala bhagare bhagare bhaga nandlala nandlala radhane pakda rang dala kisko na tune santariya hari evin hanımı siniye rəngli kağızlara bükülmüş hədiyələri düzür. Rəngslərə xüsusi yer ayıran dillər yeni ildə də bu ənənələrindən qalmırlar. İtaliyada isə yeni il ərəfəsində evlərin yanında gəzişmək bir qədər təhlükəlidir. Uno perso, caro. Vai via, mi sono spostato, scheri, stiamo a fare, ma Isabella, un momento, uno, stare, stare. Perdono. Italiano. Orfano! Ti faccio spizzo, ti fare, non ho mai mamma. Tu mamma, amore, memo, e tiro, ti tu gatto. Mamma mia, un italiano per fare amore. Sabina, amore. Hər il italiyalılar köhnə illə vidalaşaraq, evdəki köhnə əşyalarla da vidalaşırlar. Bu adi prosesin qeyri-adiliyi evin bütün köhnə əşyalarının sözün əsl mənasında pəncərə və eyvanlardan aşağı tullanmasına ibarət. Vai via, mai il suo
İtalya'da fermi olarak Azerbaycan'da böyle hadiseler ilk boy baş verir. İkiniz. Da. Da. Barışlar. Borudan kal. Çık, çık, çık. Balen oldu. Oh.
Aa, kamera gitti gitti. İtalya'da ise evlerin yanında gelinler. Seksi kapısı lazım da Orhan. Ya da yeni ile. Şeye hoş